Bismillahirrahmanirrahim. Başlayıram mehriban və bağışlayan olan Allahın adıyla. Əziz, mühtərəm müsəlmanlar, müminlər, bildiyiniz kimi artıq mühtəşəm və fəzilət və şərəf baxımından daha çox olan 3 ayın astanasındayıq. Və bir neçə gündən sonra bu 3 ayın ilki olan Rəcəb ayı daxil olur. Və biz sizinlə Rəcəb ayı haqqında və Rəcəb ayının fəziləti haqqında danışacaq. Hədislərdə varmızdır, Rəcəb ayının hilalını Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm gördükdə belə bir dua edərdi. Əgər ərəbi yadınızda qalarsa ərəbi, qalmazsa tərcüməsini yadınızda saxlayaraq bir neçə gündən sonra Rəcəb ayının hilalını gördükdə bu duanı etməniz tövsiyə olunur. Allahümme barik lena fi Recep ve Şaban ve bellighna şahra Ramazan. Allahım, Recep ve Şaban ayını bizlere mübarek karar ver ve bizi mübarek Ramazan ayına çatdır diye ve bu ayda oruç olmağı, namaz kılmağı bize kömək ol və dilimizə, gözümüzə sahib çıxmaqda bizə yardımcı ol deyərək Peyğəmbərimizin kəlamı davam edir. Möhtərəm müsəlmanlar, əziz, dəyərli bizi izləyən insanlar, bu duanın özü bizə bir mesajdır ki, artıq biz mənəvi ay olan, ruhumuzun paçlığı olan mübarək Ramazan ayına hazırlaşırıq, tədarük görürük. Biz bir yerə səfər etdikdə elə yatıb durub səfər etmirik. Öncədən o səfər üçün tədarük görürük. Ramazan ayının tədarükü isə məhz Rəcəb ayından başlayır. Hətta bənzətmələrdə belə bir kəlam, belə bir ifadə var ki, Rəcəb ayı sanki toxumu əkmək, mübarək Şaban ayı həmin toxumu suvarmaq və Ramazan ayı isə dərim ayı, biçim ayıdır. Biz mənəvi abuhavi ilə mübarək Ramazan ayına daxil olmağımız üçün artıq bugündən öz nəfsimizlə mübarizə aparmalıyıq və iradəmizi möhkəmləndirərək mənəvi bir aya tədarük görməliyik. Və hədislərdə varmızdır, Peyğəmbərimiz buyurardı, Ələ innə şəhra rəcəb şəhrullah. Ey müsəlmanlar, ey insanlar, bilin və agah olun ki, Rəcəb ayı Allahın ayıdır və şəhru şəban şəhri və şaban ayı mənim ayım və şəhru Ramazan şəhru ümməti. Amma mübarək Ramazan ayı isə mənim ümmətimin ayıdır. Yəni, biz artıq Allahın ayına daxil olduq. Belə bir sual yarana bilər ki, məyər digər aylar Allahın ayları deyilmi? Xeyr, bütün günlər, anlar, aylar Allaha məxsusdur. Amma bu aylar içərisində o ümmətin ayına, mübarək Ramazan ayına hazırlıq ayı bu aydan başladığına görə bu ay demək Allaha nisbəti verilirsə, bizim Allaha yaxın olmağımız üçün etdiyimiz əməllərdən tövbə edib, istiğfar edərək, peşmançılıq hissi keçirərək, uca Rəbbimizə qayıdışımızla formalaşa bilər, kamilləşə bilər, tamam, bütöv hala gələ bilər. Demək, digər bir hədisdə Peyğəmbərimizin belə bir kəlamı var. Buyurar ki, Şəhru Rəcəb, Şəhrul istiğfar. Rəcəb ayı istiğfar ayıdır. Yəni, insan etdiyi günahlardan peşmançılıq hissi keçirərək Rəbbinə dönüş və qayıdış ayıdır. Bu ayda ən çox bizə tövsiyə olunan zikirlərdən biri və deyərdim bəlkə də ilki birincisi Əstəğfirullahə və ətubu iləyh. Allahım, etdiyim günahlardan peşmanam. Sən baxa-baxa, sən görə-görə bilərəkdən bilməyərəkdən çox günahlar etmişəm, amma səhvimi, xətamı, günahımı başa düşüb sənə dönüş qaydış etmişəm. Və ətubu iləyh.
və artıq mən etdiyim əməmlərimdən peşman olaraq səndən tövbəmi qəbul etməyini istəyirəm. Demək, möhtərəm müsəlmanlar, bu ayda biz ümumi ən bu ayın ən böyük mesajı bizə tövbə etmək, günahlarımızdan bağışlanma. Tövbəmiz də nə zaman formalaşar? Əgər birinin qəlbinə dəymişiksə, onunla özümüzü bağışlatmaq. Əgər birinə borcumuz varsa, borcumuzu qaytarmaq. Qonşularımızla, qohumlarımızla, bütün çevrəmizdə olan, kollektivdə olan insanlarla, əgər aramızda hər hansı bir incilik baş veribsə, hər hansı bir konflikt yaşanıbsa, onu aradan qaldırmaqla sən mənən, ruhən hüzur əldə eləyə bilərsən. Və bu mənəvi aylara, üç aya biz ruhən hüzurlu halda daxil olmalıyıq və onun üçün də bu dediklərimizə çalışıb əməl etməliyik. Və bu ayın ən tövsiyə olunan əməllərindən biri də Quranla ünsiyyət qurmaqdır. Quran Allahla danışmaqdır. Və Quran içərisində bu Allahın ayı olduğuna görə tövsiyə olunub ki, bu ayda İxlas surəsini, Tövhid surəsini daha çox oxuyaq. Və təbii ki, ayın fəziləti haqqında çox danışmaq olar. Amma bu ayın fəzilət və şərafətinin fərqinə varaq deyə mən bir hədisi xatırlatmaq istəyərdim. Hədislərdə keçir İmam Cəfər Sadiq əleyhissalamın 6-cı imamımızın belə bir kəlamı var ki, qiyamət günü Allah bir mələk ayırar və o mələk belə car çəkər. Eynər rəcəbiyyun, rəcəblilər, rəcəb əhli, rəcəb ayında oruc olanlar və bu zikirləri edən insanlar haradadır? İnsanların içərisində, o toplumun, o möhtəşəm insanlar içərisində başlarında dürdən, yaqutdan olan və ətrafa nur saçan insanlar, mən buradayam, digər yerdə mən buradayam deyə insanlar səslənər. Kim istəməz o möhtəşəm bir görüntüdə həmin insanlardan, həmin fərdlərdən biri olsun. Bugün biz yaşayırıqsa, sağıqsa və həyatdayıqsa, həmin o savabları, o nemətləri biz əldə eləyə bilərik. Və doğrudan da ömür çox qısadır. Hətta hər birimizin düşündüyümüzdən də qısadır. Biz bu çəkiliş vaxtı və bizi dinləyən, izləyən hər kəs belə bir neçə gün qalır deyə düşünür. Amma inanın, bir də ayılıb baxacaq, biz indi Rəcəb ayına bir neçə gün qalıb deyiriksə, gözümüzü açıb yumacaq ki, Rəcəb ayının çıxmasına bir neçə gün qalıb. Ona görə vaxtı qənimət bilək. İmam Əli əleyhissalam buyurur, ey adam övladı, ey insan, sən üç günlə ibarətsən. Dünən, bugün, sabah. Dünənimiz əlimizdən gedib qayıda bilmərik. Nə qədər tanıdığımız insanlar gələn Rəcəbdə mən belə edəcəm deyə, amma bugün bizimlə bir arada deyil. Amma biz nemət olaraq, Allahın lütfu olaraq bunu yaşayırıqsa, bunu dəyərləndirək. Dünənimiz əlimizdən çıxıb və sabahımıza çıxacağımız məlum deyil. Amma bugün biz Rəcəb ayında bu orucu və bu namazı, bu savablı, fəzilətli əməlləri əldə edə bilərsə, təvəqqiricam budur ki, vaxtı qənimət bilib, fürsət bilərək Rəcəb ayından faydalanağın. Hər birinizə, başda özümə tövsiyəm budur ki, bu fəzilətli, bu şərəfli ayda oruc olmağı, namaz qılmağı, Quran oxumağı, gözümüzə, dilimizə, qulağımıza, qəlbimizə, büsbütün bədən üzvlərimizə sahib çıxmağı tövsiyə edirəm. Allahdan diləyək, bu fəzilətli ayı bütün ümmətə, bütün müsəlmanlara mübarək qərar versin. Amin, ya Rəbbəl, aləmin.